Əkin subsidiyasının aqrar sığorta əsasında verilməsinin şərtləri açıqlanıb. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə, ərsaq təhlükəsizliyində mühüm rola malik bitkilər üzrə 10 hektardan artıq sahələrə subsidiyalar aqrar sığorta olunmaqla veriləcək. Fermerlərə subsidiyalar 3 il ərzində təqdim olunacaq. 1 hektar taxıl sahəsinin sığorta haqqı regionlar üzrə əsasən 8-12 manat arasında dəyişir. Bu da əkin subsidiyasının cüzi hissəsini təşkil edir. Başqa sözlə, bu yenilik fermer və aqrar təsərrüfatlara əlavə ciddi maliyyə öhdəliyi yaratmayacaq. Azərbaycanda aqrar sığorta mexanizmi çərçivəsində sığortalının 14 bitkin sırasından əkin subsidiyası almaq istəyən fermerlər mütləq qaydada sığorta təminatı əldə eləməlidir, yəni sığorta almalıdırlar. Və bu siyahını Subsidiya Şurası tərəfindən təsdiqlənəcəkdir və təsdiqlənəndə əsas ki, prioritet, meyyar əsas götürüləcəkdir. Bunların biri, deməli, bu məhsulun ixrac yönlü olması və ərzaq təhlükəsinin təmin edilməsi prizmasından irəli gələcəkdir.